Hər vaxtınız xeyir olsun. Bütün izləyiciləri salamlayıram. Bu maşını bir dəfə sizin üçün çəkib təqdim eləmişdim. İndi növbəti təqdimat, biz də bilirsiniz ki, növbəti təqdimat olanda qiymət enmə olur. Maşını açığı deyim ki, rayonda, orada, burada olduğu üçün göstərilmədim. Yəni, müştəri də gəlmişlər, istəyənlər var idi. İndi ətraflı çəkirəm, sizə göstərirəm maşını ili. 2017-dir. Hyundai Accent. Amerikanka 1.6 motor. Vini çəkin, bir də özünüz baxarsınız vininə. Bunu skrin eləməklə deyə ay soğur. Skrin eləməklə bunu girib ətraflı baxmaq olar. Salon səliqəli, təmiz. Çolların altı səliqəlidir. Sadəcə olaraq qardaş təmizlik üçün saxlayıb. Yürüşü 105 min mil. Taksidə, maksidə heç bir yerdə sürülməyib, çapılmayıb. Yəni, indi özünüz də bilirsiniz ki, bir çox müştərilər taksi axtarda belə maşınlar ili təzədir, düşür özdəyidir. Bu qiymətdə də tapmaq olmur axı. Təkərləri əla. Lupalı ledlər, medlər, indi bilməm, saxlayacaq, ya çıxardacaq, nə edəcək, özü bilə. Nə qaldı? Motorxananı bir dənə göstərim sizə, ona da bir dənə ətraflı baxasınız. Akabinləri, vinləri. Özünün də kırlalar, motor gidiyaydı. Bu motorlarda bilirsiniz ki, yağ yemək kimi problemlər olur. Problemlər deyəndə ki, yəni yağ yemək kimi deyilən bir şey olur bu hərilərdə. Qiyməti 16 min manat. 300 manat da ofis haqqı. 16 min 300 manat da verməklə 2017-nin aksentini əldə edə bilərsiniz. İlki önləyiş 8-9 min verməklə də bu avtomobili leasingə salmaq imkanı var. Əlaqə nömrəsi 055-227-08-08. Qiyməti sondur.